bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Rusiyanın Aeroflot şirkətinə məxsus təyyarədə bomba həyəcanı yaşanıb. Xəbər verir ki, hadisə Moskva-İstanbul reysi üzrə uçan təyyarədə baş verib. Belə ki, Boeing 737-800 tipli Su-2130 təyyarəsi Rusiyanın Şeremetyevo hava limanından havaya qalxdıqdan qısa müddət sonra təyyarəyə həyəcan siqnalı verilib. Təyyarənin pilotu dərhal İstanbul hava hərəkətini idarə etmə qülləsi ilə əlaqə saxlayaraq vəziyyət barədə məlumat verib. Planlaşdırılan vaxtda təyyarə heç bir problem olmadan İstanbul hava limanına eniş edib. Daha sonra polislər təyyarədə axtarış aparıb. Bombanın olmadığı bilinib. Bu fikri Milli Məclisin sabiq sədri Rəsul Quliyev öz Facebook səhifəsində yazıb. Ex-speaker həmçinin yazıb, İran Azərbaycan üçün çox böyük